Bakıda məşhur videograf Hüseyin Qəribovun toyu olub. Dəbdəbəli toydan görüntülər sosial şəbəkələrdə paylaşılıb. Hüseyin və dostlarının toy kortejindəki bahalı maşınları müzakirələrə səbəb olub. Mərasimdə bir çox tanınmışlar iştirak edib. Rusiyada yaşayan azərbaycanlı bloger Hüseyin Həsənov, aktyor Nicat Rəhimov, xalq artistləri Röya Ayxan, Eyyub Yaqubov, əməkdar artistlər Ədalət Şükürov, Xəyyam Nisanov, müğənni Zamiq Hüseynov və reper Elşad Xose səhnə alıb. Bəyin nikah şahidi blogger Hüseyin olub. Qeyd edək ki, Hüseyin Qəribovun Instagramda 1 milyondan çox izləyicisi var.